koronavirus əleyhinə xatırlatma və ya qüvvətləndirmə dozası. İki doza vaksin vurulan şəxslərdə bir neçə aydan sonra peyvəndin təsir etmə gücü aşağı düşə bilər. Bu baxımdan əlavə, üçüncü doza vaksinin vurulması tövsiyə edilir. Amma baxır kimi. İmmuniteti gücləndirmək və peyvəndin effektivliyini artırmaq. Bu, booster dozanın tətbiqi ilə mümkündür. İlkin mərhələdə risk qrupuna daxil olan tibbi işçiləri, yaşı 50-dən yuxarı şəxslər və xroniki xəstəliyi olanlara vurulur gücləndirici doza. Yanvar-fevral ayında vaksinasiya olunanların artıq o müddətlər xeyirdən keçmişdir. Peyvəndlər 6-8 aydan sonra onların effektivliyində azalmalar baş verir. Dünya təcrübəsi təbii ki nəzərə alaraq 6 ay tamamında yenidən bir xatırlatma dozası və ya booster dozası, yəni gücləndirmə dozası vurulsun. Vurulan hər iki vaksin müəyyən müddət sonra təsirini itirdiyindən koronavirusun yeni ştamlarından qorumaya bilər. Bu zaman isə booster dozanın tətbiqi vacibdir. Üçüncü doza ilk vaksinlərin tərkibi ilə eynidir, yəni dəyişdirilmiş bir formul deyil, eyni istifadə etdiyimiz vaksinlərdir. Burada say etibarı ilə üçüncü doza biz deyirik. Bunun əhəmiyyəti ondan ibarət olacaq ki, azalmış immunitetimizi yenidən gücləndirəcək, yenidən xəstəliyə qarşı qorumamızı bərpa edəcək. Tədqiqatlara görə isə booster doza almış şəxslərdə yoluxmadan qorunma 11, ağırlaşmadan qorunma isə 19 dəfə artır. Ülviyə Kamran, Rüfət Əliyev, İTV Xəbər.